Aleyküm selam, rahmetullah, berekat. Kardeş diyoruz ki, kardeşler danıştılar ki, kıyam, rükû ve secde bunlar beraber olmalıdır. Ve bunun dəlli nədir? Dəlli var kardeş, bu Bera ibn Azib radiyallahu anh'da rivayet olunur. Hadis yani Müslim'də gəlib, həmçinin Buxarı da gəlibdir. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, Ramaktu salatı mən Rasulullah, mən Muhammed sallallahu aleyhi ve sellem. Deyir ki, mən Peygamber sallallahu aleyhi ve sellem namazı ramaktu, yəni dövdüm, yəni qıldım bu mənada, yəni uzun qılıbdır. O vacəhtu qiyaməhu və rakiyətəhu, onun qiyamını və rüküsünü və ətidələhu bədə rüküvəyhi, rüküdən sonra onun qiyamını və rüküsünü, rükətini, namazın rükətini deyir, bərabər, yəni gördüm, bərabər gördüm, fəhtidələhu bədə rüküvəyhi, rüküdən sonra durmasını və səcdətəhu və onun səcdəsini, bunların hamısını, yəni Bera ibn Azib radiyallahu anh, yəni bərabər görübdür. Bircə, yəni namazdan sonra qalxanda belə oturmaq yoxdur. Yəni onu istisna edibdi. Buxarıda gələn yəni ləfsdə orada onu istisna edibdi. Qalan şeyləri isə məsəl üçün qiyamdır, məsəl üçün ondan sonra rükudur, ondan sonra səcdədir. Bunları demək olar ki, bərabər edibdi Peyğəmbər sallallahu əleyhi və səlləm. Lakin qardaş bu vacib deyil. Yəni vacib olan nədir? Bunların hər birində tunəni nə deyirlər? Yəni qəlbin rahatlığı rahat olaraq tələsmədən eləməkdir. Hətta namazın rükünüdür bu. Yəni tuməni ilə olmasa, tələsi olarsa, onda namaz batıl olur. Necə ki, bu hədis Peyğəmbər salsın bir nəfəri 3 dəfə namazı qıldırır və ondan sonra ona bu rükünləri başa salır. Rükünlərin arasında yəni tuməni ilə rahatlaşmağı əmr edir. Yəni vacib olan budur. Və qiraətdən vacib olan Fatihə surəsidir. İkinci hissə isə dedik ki, sünnətdir. İnsan məsələn Fatihə surəsini uzun eləyərsə, Fatihə surəsini oxuyarsa, ondan sonra qısa surə oxumazsa, onda avtomatik yəni qiyam yəni qısa olacaq. Lakin insanın rükuda qalması, uzatması, səcdədə uzatması buna heç bir maneə yoxdur və bunlar da ayrı-ayrı rivayətlərdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm burada dualar eləyərdi və və hətta məsələn səcdədə uzun qalması barəsində dualar, yəni rivayətlər vardır. İnsan yəni sadəcə ən mükəmməli odur ki, bunları çalışdığı qədər bərabər eləsin. Lakin bu vacib deyil. Vacib olan vacib olan qədərlər bir sünnədə, məsəl üçün qiyamda Fatihə surəsini oxumaqdır. Rükuda Sübhan Rabbil Azim, yəni onu ən azı bir dəfə demək lazımdır, amma rahat olaraq, əhəllikdən tam rahatlaşdıqdan sonra demək lazımdır. Həmçinin səcdədə Sübhan Rabbil Ələ, məsəl üçün bunu ən azı bir dəfə demək lazımdır. Və bu ən az müddət bunlarla müəyyənləşir. Çoxuna isə maniə yoxdur, kamilliyi isə bunları bərabər etməkdədir. Həmçinin İbn-i Seymi Rahimullahdan bu barədə soruşurlar və o orada bildirir ki, əgər insan misal üçün namaza durubdur, xüsusilə də tək qılır. Özü də bir qeyd edin ki, Əbu Hurayranın hədisində Peyğəmbər sallallahu əleyhi və səlləm tək qıldıqda deyir ki, idə sal əhədun nəfsihi fəliyutav məşəhə, deyir ki, özünə özü üçün qıldıqda nə qədər istəyir uzatsın. Namazını uzatmağında problem yoxdur. Amma məsələn tək qılırsan, uzatmaq istəyirsən namazı, qardaş, burada harada sənə xoşu daha çox gəlirsə, məsəl üçün qiyamda uzun surələr oxumaq istəyirsən, hətta Musafa baxa-baxa problem yoxdur burada. Məsəl üçün, və ya çox uzun surələr bilmirsən, bildiyinlə oxumaq istəyirsən, kifayətlənmək istəyirsən, onları oxumağına kifayətlənmək istəyirsən, səcdəni uzadırsan, rükünü uzadırsan, rükə gücün çatmır, yəni tox belini ağrıya bilər və s. Amma səcdəyə gücün çatır. Harada, misal üçün, sənə rahatdırsa və orada daha çox xuşu əldə edirsənsə, onu etməyində, həmin hissəni uzatmağında problem yoxdur. Lakin bərabər qılmaq da, bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnələrindəndir və müstəhəbdir ki, bərabər qılsın. Allah daha yaxşı bilir. Sallallahu əleyhi və səlləm.